Yere koyun.
yere koyun. Şimdi siz o yüzden kesin ben. Mən müəllimlərdən xahiş edirəm ki, o da tədrisdə proqramında olmasa da əlavə vaxtda o çıxışı balalarımıza tədris eləsinlər. Orada bir cümlə var idi, o cümlə bugünkü günü xəbər verirdi ki, biz öz ənənəliyimizi və kimliyimizi qoruyub saxlamalıyıq. Bəli, bizim kimliyimiz var budur, vətən sevgisi və Quran sevgisi və məhcid sevgisi. Allahın və izzətinə dalanını Allah şəhidlərimizin o ali məqamını daha da ali eləsin inşallah. Allah valideynlərinə səbir versin inşallah. Biz dəfələrlə demişim, yenə deyirik, bütün şəhidlərimizin dəfnində, bütün şəhidlərin üzründə istisnasız olaraq rayonumuzun icra başçısı, əziz və hörmətli Şahin müəllim və onunla birlikdə hüquq-mühafizə orqanları və əziz müavinlər iştirak edirlər və bu tədbirdə də təbii ki, onlar var və bütün şəhidimizin dəfnində iştirak edənlərin, ölənlərinin ruhuna bir salavat deyin inşallah. İndi isə söz cənab Şahin müəllimə verir. Məmməd ağalar cismən gedir, onlar ruhən bizim yanımızdadır. Mən baxıram, atadır, dayıdır, qardaş, acını hiss edirəm. Mətən ağa ki, başa düşürəm sən. Amma başını dik tut, başını dik tut, o indi tək sənin balan deyil. O bizim hər birimizin balasıdır. O Məmməd ağa, Həsən ağa kişinin evindən, bu kətdən, bu rayondan getmədi. O bütün Azərbaycan adlı məmləkətdən getdi və bugün bizi 50 milyon Azərbaycanlını, bizi sevən 80 milyon türkü, bizi sevən 220 milyondan artıq Pakistanlını və adın çəkmədiyim, bizi sevən 10 milyonlarla, 100 milyonlarla insana sevinç bəxş elədi bizim bu şəhidlər. Biz hansı tədbiri keçirdirik, o tədbirlərdə başlamamışdan onların əziz xatirəsini bir dəqiqəli sükutla yad edirik. Siz, bunlar bizi şərafətə mindirdilər və nə qədər müstəqil Azərbaycan var, bu şəhidlər Azərbaycan xalqının qəlbində əbədi yaşayacaqlar. Mən Məmməd ağanın bükülüb gəldiyi bayrağı vermək istəyirəm. Ailədə kim məsləhət ona? Kim məsləhətdir? Mən bilmirəm. Əsasən atalara vermişəm, bəzi yerlərdə qardaşlarına, şəhidin qardaşlarına vermişəm. Bir halda kənar adama vermişəm. İndi mən bayraq əlimdədir. Bunda Məmməd ağanın qoxusu var. Mən bunu öpüb verəcəm. Mən bunu öpüb verəcəm. Siz də bunu qoyursunuz evdə ən əziz yerə. Evdə ən əziz yerə. Onu qoxulayın, bayrağı öpün, Məmməd ağanın qoxusunu istəyəcəksiniz. Canım, sağ ol, sağ ol, sağ ol. Hadi, Ekber deyirəm. Senin oğlun. Tamam, sana müddet. Ben bunun şeklini de veririm sana. Bir şeklini de kardeşine vereceğim. Gel bunu. Dur gel buraya. Dur gel buraya. Başınızı dik tutun. Başınızı dik tutun. Onların razısı olarak
bütün din xadimlərindən tövsiyə edirəm ki, deyilən tapşırıqlara riayət edək ki, hətta qanunlara riayət eləməklə xalqımızın Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme ağfir li cemii'i şuhadâ'inâ ve arfa' derecetehum bi hakkı nebiyyina ve âlih ve bi hakkı Fâtiha'ta mâsâ. Ben şehit oldum, yerim güzeldi, zekil yalvarma, canım, canım sevgilim, bağışla beni. Allahumma salli ala Muhammedin ve ali Muhammed.